cahillərin bu qədəri təəccüblü yuxu kimi. Az haqq əhli yetər bizə, olmayaq biz çoxu kimi. Qəflət almır haqqı vecə, şər işləri gündüz gecə, tuşlanıblar görün necə, haqqa küfrün oxu kimi. Qəflət sevmir haq yol izi, çün onların murdar üzü, narahat edirlər bizi, pis iy verən qoxu kimi. Cahillər, kimlər, nəylərin, şər toplumu, giz səylərin, cahillər, ağa bəylərin, bombalısı, loxu kimi. Salaq başdan şər sazların, qəflətdən alaq bacıların, çün xoylu ruhu acıların, bir acana toxu kimi.